İntikam seferi yoktu. Çemal, şaçın da yoktu doğrultu. Mənim kardeşim İntiqam, Şehid Rəvan atası, Şehid Kənanın atası ilə bir yerdə Rusiyada onlar çörək kəsib yoldaş da gəlir. Və onların çörəyinin tuzunun düzlüyünün nəticəsindən Rəvan ilə Kənan əsir xidməti bir yerdə gəlir. Deyir, insan açan formalaşar, müəllim. Hərbi xidmətə tam Tovi əmi arxan idi ki, Kənan gedib vətənin, dövlətin və xalqının namusunu qoruyacaq. Onda ücə formalaşmışdı. Mən bir dənə bir şey deyəcəm Tovfi əmi. Tovfi ata, Kənanın atası, Rəvan atası bizim atamızdır. Mən bunu deyirəm ki, mən bunu qarğında da deyirəm, indi də deyirəm. Bunu mən qəlbüzağı atmaq üçün demirəm. Sadəcə, mən də süzüm bir üzəm. Mən şəhid valideynlərinə başlanığı verəndə onlar məni öz balaları kimi qəbul edirlər. Eyni, biz eyni yaranı yaşayırıq, eyni yangını yanırıq. Deyir, Peyğəmbər Salavatullahın yanına iki ərəb gəldi. Dedi, ya Peyğəmbər, bu dəvə mənimdir. Deyir, o birisi gəldi ki, bu dəvə mənimdir. Deyir, ərəbin biri dedi ki, ya Peyğəmbər, bu dəvəni nəhrilə kəsdir. O dəvənin ürəyinin başında yarəsi var. Kəsdilər, dəvəni gördülər, rüyənin başında yarası var. Deyirdi, ərəbi, hardan bilirdin? Deyir ki, ya Peyğəmbər, o dəvə mənimdir, onun balasının gözünün qabağında öldürdülər. Ona görə bilirdim. İndi Tofiyata, indi Rəvanı, Kənanı mənim gözümün qabağında şəhid oldu. Çünki onların mən əmsi olmağımdan fəxr edirəm ki, mən Kənanın əmsiyəm, mən fəxr edirəm. Rəvanın Elməddinin əmsiyəm, Firdosinin Fizolun əmsiyəm. Allah sizin kimi valideynləri var eləsin. Biz ölənə qədər, nə qədər bizim ömrümüz var, sizlərin şəhid Rəvanın, Kənanın 3000 şəhidin ruhu qarşısında baş əymək və onların valideynləri qarşısında baş əymələrini və bizim boynumuzun borcudur. Allah sizin kimi valideynlərin ömrünə bərəkət, qəlbinə xanım Zəhra əliyinə su səpsin. Ki və sizə səbir inayət eləsin. Mən də sizin bir balozam, mən sizin bir övladuzam. Hər bir an mən sizin qarşınızda baş əyib, qulluğunuzda durmaq mənim, nəinki mənim, nəinki əsədəmini, nəinki elçin müəllimin, nəinki rəsulu, nəinki ilkamın, kananın, ziya müəllimin. Bizim hamımızın boynumuzun borcudur bugünkü gün. Mən bir dəfə aniyyə dedim, dedim ana elə bir vaxt qapıyı açacağım. Heç gözləməyəcəksən. Mənim nə qədər canımda can, damarımda qan var. Həmişə biz sizi gəlib ziyarət eləmək bizim boynumuzun borcudur. Allah sizi həmişə bizim elimizə, xalqımızın, dövlətimizin, necə deyim, arasından əksik etməsin. Amin inşallah.